Davam edirik. Bugün Oğuz rayonunun Sincan kəndində Azərbaycanın yerli istehsalı olan Azərbaycan müəssisələrində yığılmış kombaynın test pişini həyata keçirilir. Xatırladaq ki, ötən il Gəncə Avtomobil Zavodunda həmin kombaynın ehtiyat hissələri yığılırdı. Bu ilki taxıl biçinində isə kombayn artıq istifadəyə verilib. Hazırda biçim prosesində iştirak edən əməkdaşımız Rasim İslamov daha ətraflı məlumat verəcək. Salam Rasim, hər vaxtınız xeyir olsun. Buyurun, söz sizdədir. Salam Zalə. Ölkəmizdə taxılçılığın insafına stimul vermək, eləcə də fermer və sahibkarların kombaynlara artan tələbatını ödəmək məqsədi ilə Gəncə Avtomobil Zavodunda yeni kombaynla yığına başlanılıb və bugün sizin də qeyd elədiyiniz kimi ilk dəfə həmin kombaynlar testdən keçirilir. Bu barədə bizə daha ətraflı bu məlumatı Kənd Təsərrüfatı Nazirliyi yanında Agrarizm Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Elmin Rəhmanov verəcək. Elmin müəllim, Bu barədə növbəti buraxılışlarımızda ətraflı məlumat verməyə çalışırıq.